Bir obrisi misal da çekeyim. Bunu da benim çok yakın adam kardeş tanıştı ve bunlar bu hadisenin sahipleri öz adlarının çekilmesini izin vermediklerine göre ben olan adları çekmirəm. Bu hadisenin ben qıraqdan eşitməmişim. Adam şahsen mənə danışıb. Həmin o kardeşimizi de dəvət edən insan dindən çıxıb öldü. Kardeş mənə danışır ki, şimdi hücumə aparan yerdə maşında danışır ki, məni bir bərbər dinə getirdi. Əxlaqı ilə, imanı ilə, ədəbi ilə. Bu bərbər o qədər güclü sənətkar idi ki, hətta 5 ulduzlu otelə kimi gəldi çatdı. 5 ulduzlu oteldə onun bir saç qırxımı, bir saç kəsimi 50 azeyn, 100 azeyn də var idi verən. Hətta 100 dollar verənlər də var idi. Ora çox məşhur insanlar gəlirdi, çox elitə, çox nüfuz insanlar gəlirdi. Adam başına pul nətər tökürdü. 5 manata qırxılan baş, 10 manata birdən 50 və 100 dollar və 100 manat pul da tökülür. Neyse hiss edildim ki, bu rəngi urfu qaçıb. Hiss edildim ki, bu deyəsən narkomandı. Dedim filan adı çektim. Rəngim mənim xoşuma gəlmir. Namazda nə tərdir? Döyüb söhbətim, nə şüms namazına sürüyor. O nə olur şeydir? Demek ki, həmin an iş namazı qılmır artıq. Amma məni yola verirdi ki, yəni o yerində de narahat olma. Neyse, mən də onun yanında deyir, 15 gündən bir başımı kəstirirəm. Özüm də deyir, tez-tez xarici səfərlər dolanım. Qardaşlar, özü də maşallah, nüfuzlu qardaşlar. Deyir, 15 gündən bir gəlirəm, bu əməl başda əti tökülür. Bu əməl başda solub, rəngi gedir, üzündən nur qalmayıb, üzü qaralıb. Dedim, sən nə işinə baxırsan? Sonra belə, helə, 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 helə. Sonra dedim ki, bəs namaz deyir, yox, narahat olmadı, o qədər də olmaram da. Yani namaz yerində deyil və səl ilə axır və üstündən aylar keçdi. Bu dəfə namazı soruşanda dedi, bir sənə var, əslində sən birinci günündən soruşandan artıq mənimdə namaz yoxdur. Namaz mənimdə çoxdan gedir. Və sən mənə deyəndə ki, sən bu işlə məşğulsan, mən nə qədər dansam da, nə qədər təksib eləsəm də, biləm ki, sən mənim sadiq dəfəli dostumsan, mənə şər etməzsən, satmazsan məni. Budur da, hal budur. Dedim, qayıt bu yola. Qayıt bu yola. Hələ gec deyil. Neyse bir mübahisə başladı aramızda. Dedim ki, bax təsəvvürlə bu gecə ölsən. Namaz yox, özündə narkoman. Günahların hamısı var səndə. Allah da səni istidrac edir. Pulu təpərindən dökür. Bu gecə ölsən, Rabbinlə görüşsən, o səndən soruşsa, neyin edin, nə cavab verəcəksən? Qardaş da mənə Rusça danışır, ifadələr də Rusçadır. Dedi ki, da, et, o şey soruş, vapros. Vapros na katolu neyi mübət? Bu çox çətin bir sualdır. Bu sual çox ağır sualdır. Sən mənə çox ağır sual verdin, bu sualın cavabı məndə yoxdur. Yəni bu gecə mən ölsəm, Allaha nə cavab verəcəm? Neyse, bir yenə də səfərə çıxdım və saç kəsimin vaxtı çatanda zəng eləm, telefon qaldırmış. Zəng eləm, telefonu qaldırmış. Axırda zəng eldim, onun müştərilərindən biri, o da yaxın tanışımdır. Dedim, bu insan nömrəsini dəyişməyib, niyə qaldırmır? Bir xəbəri yoxdur, nədən? Tuvaletdə keçinib. Piridozdan. Tuvaletdə piridozdan, yəni bu narkomaniyanı oyuncaq bilməyin, qardaşlar. Bu bir deyil, iki deyil. Bu narkomaniya sizin imanınızı əldən aldı, xəbəriniz var. Narkomaniya əvvəlcə namazınızı əldən alır, sonra imanınızı alır. Bu iki adam deyil. Bu yaxınlarda da bir nəfər qardaşımız, vaxtı ki, mən 10-11 yılından qabaq mədənlərdən gələndə, ona deyirdim, eləmə. Hətta onun üçün mən bir dərs quraxdım, adını çəkmədən. Dərsin adı Pis Dost. Allah nəbisi sallallahu aleyhi ve sellemlə ona inanan sonra da dindən çıxan bir kişinin misalıydı Qureyşdən. Həmin kişi inanc eləyəndən sonra dindən çıxır və pis dostları onun yoldan çıxartır. O dərs onun üçün həsr elədim. Bu dərs ona hədiyə verdim diplomasında. Sağ olsun avuçlar, peşə tapmışlar deyilsə ki, öyü nəsiyyət göstərsin. 11 ildə o qardaşı görmədik. 11 ildə harada da sonra dedilər ki, piridozdan ölüb namazı da yox idi. Bax, belədir, aparır. Bu, o günahlardır ki, həlak edicidir. İnsanı aparır, yəni, pis məsləkdir. Allah xüsus təəssüflər olsun ki, yəni, çox yayılıb. Çox yayılıb gənclər arasında, gənclər fikir versinlər, kimlər oturur, durur, hər şeyi alıb yeməsinlər, hər şeyi alıb içməsinlər, hər kim tanımadığı insanlar evinə getməsinlər, tanımadığı müddəti minməsinlər, gecə saat 3-də taksi götürməsinlər. Gecə üçdə taksilərin bəziləri dilərə görə ən çox hissəsi pata atanlardır. Yəni, tanımadığın rəqiqəti miyim, bilmirsən başına gələcək, çox yayılır, çox yayılır. Yayan da rəqib, daha da düşmən ölkələrdir. Gəncləri, cəmiyyəti,
yani məhv eləmək istəyirlər. Burada da siyasi bir xarakter vardır ki, gənclər gedərsə əsker gedir. Əsker gedərsə vətən və hüdudlar gedir. Bu da qonşular tərəfindən edilir, məqsədi yönlü. Yəni hər tərəfdən, yəni hər tərəfdən, yəni subhanallah, bu heç bizə lazım olmayan bir şeydir. Bu nə müəmmələrə lazım deyil, nə gənclərə, nə xalqımıza, nə millətimizə. Bu hər tərəfdən bəladır. Məhv eləyir, uçurulur yəni gənclərimizi, uçurulur yəni cəmiyyətimizi, uçurulur insanları, uçurulur evlatlarımızı. Müminlərə də ən böyük ibrət olur ki, وَلَا تَمُوتُنَّ إِلَّا وَأَنْتُمْ مُسْلِمَا ayetimiz üzerinde düsturu götürməlidir. Ölən ki, ölərkən yalnız müsəlman kimi. Yəni bu axırı ora gətirir. Üzdə xain bir şeydir. İnanırsan ki, heç nə olmaz, heç nə olmaz. Bir də aparırlar səni kinində, sulh xatiməyinə. Allah subhanahu teala bu şərdən və xalqımızı düşdüyü bu bəladan tezliklə qorusun və onu ölkəmizə gətirənlərin əlləri qurusun. Onu burada yayanlar, düzəldənlər, gənclərə satanların əlləri qurusun. Və bulaşanlara da Allah subhanahu hidayət versin, şəfa versin, islah eləsin, onları düz yoluna qayıt ayırsın. Ya Rabbül aləmin. Allah subhanahu teala millətimizi və xalqımızı bəladan fitnədən qorusun. Hədə və sallilləhu səlim alə nəbiyyə Muhammedin və alə əlihi və sahbihi.